Tövbə ayıdır bu ay. Mümkün deyil, mümkün deyil. Bax, mən sizə deyirəm, hər kimsə, kim olursansa ol. Hər nə günah eləmisinizsə, özünüz bilərsiniz, Allahınız bilər, mən bilmirəm. Nə qədər günahlar eləmisiniz, kim olursunuzsa olun. Mümkün deyil bir adam getsin Allahın qapısına, desin ki, gəlmişəm, düzdür, mən gec gəlmişəm, amma gəlmişəm. And olsun Ramazan ayında and içirəm, öz izzət-i cəlalına, mümkün deyil Allah bağışlamasın. Oruc ağızla Allahın izzətinə and içirəm. Mümkün deyil bu ayda bəndə gəlsin, desin, İlahi, düzdür, gec gəlmişəm, bilirəm gec gəlmişəm. Çox gözləmişsən, çağırmışsan, gəlməmişəm, eşitməmişəm heç səsi. O qədər başqa səslərə xod vermişəm, belə deyək, güc vermişəm, sən səsi qulağıma çatmayıb. Sən hey fəryad eləmişsən bu səslərin içində, mənim bəndəm yanırsan, yanarsan, gəl mənə tərəf, gəlməmişəm. İndi bilirəm gecikmişəm, gecikmişəm bilirəm, amma gəlmişəm. Səhv eləmişəm, bilməmişəm. Bu qapıda ümidsizliyə zərrə qədər yer yoxdur. Bu qapıda ümidsiz olmaq olmaz. Bu qapıya gəldin, ümidsizlik ən böyük günahdır. Bu qapıda ümidsiz olmaq olmaz. Bu gecələrdə cavab müsbətdir. Gedək bir qapıya ki, bütün Allahın nemətlərini bizə xatırladır. Allahın nemətlərini bizim yadımıza salır. O İmam Hüseyn qapısıdır. Hər gün o qapını döyürük biz. Allah qismət eləsin, 30 gündə hər gün söhbətimizin axırında o qapını döyək biz. Bəyəm Kərbəlaya bizə görə getmədi. Kərbəlaya nə üçün getdi? Allah onu göndərdi. Dedi ki, səssiz çıxmaz ki, bəndələrim üçün tikə-tikə doğranasız, ki, bəndələrim mənfəətə çatsın. Dedilər, xeyr. Mən sizdən soruşuram, Allah da bizə sevgisini necə sübut eləsin? Hüseynini qətligaha göndərib. Bundan o yana nə sübut istəyirsiniz? Allah bizi sevdiyi üçün Hüseynini qətligaha göndərib. Mən bilmirəm, qiyamət günü biz o ilə görüşəndə nə hala qalacaq. Qiyamət günü hər şey bəlli olacaq ki, o sənin üçün